Vətəndaşların rahat gediş-gəlişini təmin etmək məqsədi ilə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən kompleks tədbirlərin icrası davam etdirilir. Bu istiqamətdə Bakı şəhəri Səbail rayonu ərazisində yerləşən Mehdi Hüseyin və Teymur Elçin küçələrində aparılan təmir işləri yekunlaşıb. Təmir çərçivəsində hər iki küçədə frezlənmə və yeni asfalt beton örtüyünün döşənməsi icra olunub. Bu işlərə paralel olaraq küçələrdə yeraltı kommunikasiya xətlərinin, baxış qapaqlarının və yağış barmaqlıqlarının layihə hündürlüyünə qaldırılması işləri də icra olunub. Son mərhələdə üfüqi nişanlanma xətləri, piyada zolaqları və parking yerləri ilə təmin olunan küçələr müasir görkəmdə vətəndaşların istifadəsinə verilib.